Dostlar, sizə iki video təqdim eləyəcəm. Deməli, birinci videoda bir xanım deyim, bəy deyim, valla bu insanlara nə deyim, mən bilmirəm. Həmin insan öz başına gələn hadisəni danışır. Valla utanmadan danışır ümumiyyətlə, özünü ev xanımı sayır, nə bilim, tərbiyəli insan sayır. Nə sayır bilmirəm, valla, yəni sosial şəbəkələrdə də təhqir eləmək mümkün deyil ki, bu insanları, yəni təhqir eləyərdim. Sadəcə olaraq siz baxın həmin videoya, daha sonra ikinci videoya keçək. Peşim xarab olmuşdu, usta çağırmışam ki, gəl onu düzəltsin. İndi işin görüb qutarandan sonra gördüm məni əlləməyə başlayır. Dedim, ey, bura bax, mən sən bildiklərindən deyiləm, ha, əlivi yığışdır. Yəni, mənim başım çıxmır, niyə imanlı gələn gədən məni əlləyir. Həmişə də mənim başıma gəlir belə şeylər. Mən hələ indi başa düşürəm ki, bu ölkədə həqiqətən qadın olmaq çox çətindir. Amma, arkadaşlar, gözəl olmaq suçmu? Peşim xarab olmuş. Birinci videoya, ikinci videoda isə cəmaata, əsasən də kişilərə yol göstərir, kişilər haqqında danışır. Mənə maraqlıdır ki, bu insanın kişilər haqqında danışmağa nə vadar eləyir, nə məcburdur axı sən özünü bir yabır eləyirsən bütün sosial şəbəkələrdə. Gəlin ikinci videoda baxaq. Kişilərin qarnını doyurmaq yox, onları cinsi yolla doyurmaq lazımdır. Kişi qadına ona bozbaş pişirdiyinə görə yox, onu yataqda təmin elədiyinə görə bağlanır. Çünki sevişmə əsnasında vücuddan ifraz olunan oksitosin və dopamin kimyəvi maddələri sizi partnyorunuza daha çox bağlayır. Bir çox kişilər heyvani hislərinə hakim ola bilmir. Ona görə də sağlam münasibətin təməli cinsəllikdir. Bu videolara dostlar, deməli həmin videolarda gördünüz ki, insan özünü necə biabır eləyir. Ümumiyyətlə bu insanlar utanmırlar. Bunlar bilmirəm, pul qazanırlar buradan, pul üçün özlərini belə biabırçı vəziyyətdə salırlar. Nəyə görə belə hallara salırlar? Axı nə lazımdır? Valla mən tənqid eləyirəm, mənə zənglər gəlir ki, niyə belə eləyirsən, nəyə görə eləyirsən. Hətta məhkəmə ilə də məni necə deyim, şantaj eləyən var ki, məhkəməyə verəcəm. Verin qardaş, verin. Ay insan, verin, nə istəyirsiniz, yəni eləyin, sadəcə olaraq sizin simanızı mən cəmaata göstərirəm. Nə gündə siz utanırsınız ümumiyyətlə hərəkətlərinizdən. Deyirsiniz, əcəb eləm, əcəb eləyirsiniz, gedin təklikdə eləyin, özünüz üçün çəkin, ailəviz üçün çəkin. Amma sosial şəbəkə qoyursunuzsa, bütün uşaqları, yeniyyətmələri, cavanları çorlayırsınız. Yəni sizin baxıb insanlar sizin davamçınız olmaq istəyirlər. Siz kimsiniz ki, ümumiyyətlə davamçınızda olmaq istəyənlər olsun.